Hər vaxtınız xeyir olsun, dəyərli abituriyentlərimiz, hər birinizi salamlayıram. Mən Elnur Mehdli bugün sizlərə MV Akademiyasının təsis etdiyi 100 mətin kitabından 7-ci sınavın izahını təqdim edəcəm. İzah keçməmişdən öncə bizim tam ödənişsiz WhatsApp qrupumuz fəaliyyət göstərir abituriyentlərimiz üçündür. Həmin qrupda həftə ərzində canlı dərslərimiz, həmçinin bu cür sınavların izahı atırıq həmin qrupa. Əgər həmin qrupdan yararlanmaq istəyirsinizsə, rəy bölməsinə keçid edərək, rəy bölməsində ödənişsiz WhatsApp qrupumuzun linki yerləşdirib. Həmin linkin üzərinə daxil olaraq dərslərimizdə yararlana bilərsiniz. Yox, əgər hər hansı bir probleminiz olsa, aşağıda qeyd edilən nömrə ilə nömrəni WhatsApp-ına yazaraq əlaqə saxlaya bilərsiniz. Həmçinin sizlərdən bir xahişim də var ki, YouTube kanalımıza abunə deyilsinizsə, kanalımıza abunə olmağı unutmayın. Başladıq sınağımızın izahına. İşarə əvəzliyi ilə başlayan cümlələri müəyyən edin. Bax, bizə işarə əvəzliyi lazımdır. İşarə əvəzliyi başlayan cümlə. Gəl bax. O qədər maraqlı çıxış etdi ki, bitməsini istəmirdik. O qədər, bu qədər. Bunlar işarə əvəzliyi deyildir. Bax, mütləq diqqət olun, işarə əvəzliyi lazımdır bizə. O, həmin fikirlərin kimi aid olduğunu gözəl bilirdi. Kim o? Bu artıq şəxs əvəzliyidir. Biz ikiləri, avtomatik çıxsaq əgər, bizim canımız ya 1, 5, 6, ya da 3, 4. Gəl baxaq. Elə danışmağa bizə də məyus etdi. Baxın, elə danışmağa bizi də məyus. Baxın, elə danışmağa necə danışmaq? 3. O fikirlərini hər kəsdən gizlətmişdi. O fikirlərini, hansı fikirlərini, o fikirlərini hər kəsdən gizlətmişdi. Deyə bilərik. Çünki bu şəxs əvəzliyi olsaydı əgər, vergüdən istifadə edərdi. Demək ki, işarə əvəzliyidir. 4. Bu da bizim qismətimizdir. Bəli, bu işarə əvəzliyidir. 5. O dəqiqənin dəyərli olduğunu başa düşürdü. 6 şəxs əvəzliyidir. Cavab olacaq nə? 3, 4, 5, yəni C bəndi. Hansı sözlər həm əvəzli, həm də hal şəkilçili isim kimi hesab oluna bilər? Belə sözü. Baxın, belə sözü həm əvəzli, həm də bel aə yönlük hal şəkilçisi ola bilər. Demək ki, bir götürə bilərik. Eyni zamanda elə sözü həm elə əvəzli, həm də el aə, məsələn, elə xurbaxan kör olar. El 1, 3-ü götürə bilərik. Bizlər istənilən halda əvəzlikdir. Harada istənilən halda sol əvəzlikdir. Kimi sözü isə əvəzlikdir. Demək ki, cavab olacaq 1 və 3, yəni C bəndi. Əvəzliklərdən biri zərfi əvəz etmişdir. Bizə lazımdır biri zərfi əvəz etsin. Hə, baxın, burada yəni ki, bel sözü, bel yer qazanan əl, el sözü isə el də el, xalq el mənası. Ona görə götürdük 1, 3. Gəldi 3. Əvəzliklərdən biri zərf əvəz etmişdir. Hansı kitab oxumalısan bu sifət əvəzidir. Bəziləri işinin əslini anlamır. Bəziləri kim? İsim əvəz edib. Bəzi işin, sən bura gələndə xəstənin halı necə edilmişsin? Xəstənin halı pis idi, yaxşı idi bu sifətdə. Necə demişsən, o cürdə yazmış. Baxın, necə demişsən, baxın, hərəkətə aiddir də. Hərəkətin tərzini izah edir. Və sual əvəzliyi zərf əvəz edib. Cavab olacaq, deyib. 4. Hansı cümlədə qeyri-müəyyən əvəzli sifət əvəz etmişdir? Hər kəs işin nə yerdə olduğunu xəbərdar oldu. Qeyri-müəyyən sifət əvəz etsin. Hər kəs burada artıq isim əvəz edib. Biz onu götürə bilmərik. Kimdənsə bunu öyrənmək xoşlamır. Kimdənsə yenə də isim əvəz edib. Hər adamın bu məsələ öz fərqli baxışı var. Hər adam artıq burada, demək, baxaq, bir də baxaq. Qeyri-müəvəzli sifət əvəz etmişdir. Hə, baxın, hər sözü təyin əvəzi götürə bilmərik. Hansı sual cavab verməmişik? Bu sual əvəzlidir. O kitablarda bəzi məlumatla gedir. Baxın, demək, bəzi sözü qeyri-müəyyən əvəzlidir və bəzi məlumat, hansı məlumatlar sifət əvəz edib. Cavab olacaq 4-də E-bəndi. Gəldik 5. Hansı mədə elə sözü əvəzlik kimi düşünülə bilməz? Elə işin axırda belə olmalıdır. Elə işin axırı belə olmalıdır. Götürə bilərəm. Elə iş, necə iş? Düşünə bilərəm mi? Bəli, düşünə bilərəm. Birləri bir çıxırıq. Bunu eləsən, eləsə də başa düşən olmayacaq. Bunu eləsə də, bu elə püls sasə dadə eləsə də, bu etmək sözüdür. Bunu etsə də, etmək sözü. Bu feildir, ikini götürəcək. Elə, heç nəyə düşünmə. Bu da feildir. Et, heç nəyə düşünmə. 3. Bizi narahat edən elələrinin elə insanların yanı əvəzlikdir. Götürə bilmərik. Sənin elə düşünmən özünə zərərdir. Sənin elə düşünmən, necə düşünmən? Bu da əvəzlikdir. Cavab olacaq demək. 2 və 3, yəni B bəndir. 6. Kök əvəzliyi olsa da yarandı nitq səsə əvəzliyi olmayan söz götürür. Kök əvəzliyi olsun, yaran nitq səsə əvəzliyi olmasın. Kimsəsizlik sözü. Baxın, kimsəsizlik sözünün ki, kim əvəzliyidir, kim, kimsə, kimsəsiz, kimsəsizlik.
Kimsəsizlik sözün kök kim əvəzliyi olduğu halda kimsəsiz sözündən yaranıb. Demək kök əvəzlikdir. Söz isə kimsəsiz sifətindən yaranıb. Demək cavab olacaq 1. Əvəzlik olmayan cavabı biz bir götürə bilərik. 1. Özəlləş sözünün kökü öz əvəzliyi olsa da özəlləşmək feili özəl sifətindən əmələ gəlib. 2. Sənsizlik sözünün kökü sən əvəzliyi olsa da sənsizlik sözü sənsiz sifətindən yaranıb. 3. Bax gördün mü? 1 2 3 cavab olacaq C bəndi. 7. Uyğunluq kimlidir? Eyni öz bəzi. Demək hər bütün filan öz eyni, təyin əvəzli, bəzi qeyri-müəyyən əvəzli, öz deyəndə təyinə. Bizə təyini və qeyri-müəyyən əvəzlik verib, bunlara aid ortaq cəhət tapmalıyıq. Həmişə sifət əvəz edir. Məsələn, bəzi sözü sifət əvəz etməyə də bilər. Çünki bəzi sözü məsələn bəzilər kim məsələn bəzi insanlar yəni hallanar mənsubə şəkli qəbul edər və yaxud məsələn eynisini nəyi həmişə sifətə əvəz edir xeyr həmişə sifətə əvəz etmir və yaxud özüm gəldim ismi də əvəz edə bilər birbaşa hal şəkli qəbul edə bilir məsələn bəzi sözü birbaşa hal şəkli qəbul edə bilmir beynində çıxdıq zərfə əvəz edə bilir heç bir zərfə əvəz edə bilmir. Cümlənin xəbəri olmaz. Niyə ola bilər? Hər üçün ad götürə bilmərək. Məsələn, gələn özümə öz qəbul edə bilər. Mənsubə şəkil qəbul edib hallana bilir. Bunların mənsubə şəkil qəbul etməsi, məsələn, uyğun ki, eynisini, mənsubə şəkil, bəli, hər birisi, baxın, mənsubə şəkil qəbul edib hallana bilər. Cavab olacaq demək, bəndi. Düzgün var ki, biz bəndini götürəcək. 8. Hansı cümlədə mənsubə şəkil sözdən əvvəl fərqli şəxs əvəzinin işlənməsi mümkün deyil? Özündən çox soruşdum, bir söz ala bilmədim. Özündən çox soruşdum, bir söz ala bilmədim. Bax, diqqətli ol, bizə deyir ki, hansı cümlədə mənsubə şəkil sözdən əvvəl fərqli əvəzli işlənməsi mümkün deyil. Səsindən bilinir ki, baxın, onun səsi, səsindən bilinir ki, bu yeri adamı deyil. Baxın, burada özündən və onun özündən, sənin özündən deyə bilərik, amma səsindən bilinir ki, bu yerlərin adamı deyil. Baxın, səs sözün səsindən bilinir ki, bu yerlərin adamı deyil. Bax, biz burada bu yerlərin, elədir, un, in, un, ün və məsul sözü əvvəl fərqli şəxs əvəzini göstərir. Baxın, bu işarədir, elədir mi? Səsindən bilinir ki, baxaq buna. İşlə mümkün deyil, bilim bu adam deyil. Sözündən belə başa düşdüm ki, yaddır. Babanı içəri çağırdılar, sənin babanı, onun babanı istifadə edə bilərəm. Hər sualına bir-bir cavab verildi, sənin sualına, onun sualına. Bax, bura biz həm sən, həm də o yaza bilərik. Babanı həm sən, həm də o yaza bilərik. Sözündən, sənin sözündən, onun sözündən. Sən, o yaza bilərik. Özündən, sənin özündən, onun özündən, sən, amma səsindən, sənin səsindən, onun səsindən bilinir ki, bu yerin adamı deyil, sənin səsindən bilinir ki, bu yerin adamı deyil, sənin səsindən bilinir ki, bu yerin adamı deyil, olmaz. Yəni, burada ancaq biz o əlavə edib, sən əlavə edə bilmək cavab olacaq 8-də B-bəndi. 9. O şaqdakı kitabı ilk dəfədir görürəm demək cümləsində. 25 cümlədə əvəzliyi hansı nitqəsini izah edir? O uşaqdakı kitabı hansı uşaq? Biz o uşaq deyə bilərik. Demək, sifət əvəz edib. Çünki hansı olan cavab verir? O uşaqdakı kitabı, baxın, o uşaqdakı kitabı, o uşaq, hansı uşaq? Sifət əvəz edib. 10. Fərqləndirmiş sözlərdə hansı cümlədə iki fərqli nitqəsi kimi düşünülə bilməz? Düşünəmək, ölüm belə izdihama gələ bilmir qorxu hədə. Ölüm belə həm ədad, həm də əvəzlik götürə bilərik. Bəli. Ezamiyyətə kimi aparacağına qərar vermişdi. Ezamiyyətə kimi qoşma bir də ezamiyyətə kimi ola bilər. Oxumaqda nəsə əldə edə bilmədi. İstənilən halda biz bunu əvəzli götürür. Digər nitqəsi ola bilməz. Onun kimi sevəcəyini xəyalını belə gətirməmişdi. Onun kimi, onun qədər bir də var. Onun kimi kimi, yəni hansı insanı əvəzli və qoşma, o belə görünməyi istəməsə də dostunun təkdiriyyatı belə həm ədat, həm də əvəzli ola bilər. Bizim cavabımız olacaq. Demək ki, 9-da C bəndi. Üzr istəyirəm. 9-da C bəndi. Üzr istəyirəm. 10-da C bəndi. Medal. Deyir, mətni oxuyuram və birbaşa suallar bir işdə izahına baxacaq.
Rimnik çayında yanında gedən ağır döyüşlə iştirak edən əskərlərin biri də Kuzma Şapkin idi. Rus ordusuna məşhur sərkərdə Suvorov başlıq edirdi. Cavan müharibə görməmiş, Kuzma qorxusundan döyüşməmiş, bütün günü kolluqda gizlənmişdi. Demək, Kuzma bütün günü kolluqda gizlənmişdi. O elə bilirdi ki, ham onun gizlənməsindən xəbərsizdir. Amma ömrü döyüşlərə keçmiş, Suvorov onu görmüşdü. Səhər gün qələbəyə görə qoşunu oradan medallarla göndərmişdi. Zabitlər əskərlər sıraya düzüb gözləyirdilər. Bir az sonra Suvorov gəldi, nitq söyləyərək qəhrəmanlığa görə əskərlər təşəkkür etdi. Nəhayət gözlənilən an gəlib çatdı. Döyüşdə fərqlənilən adlar bir-bir çəkilərək medal üçün dəvət alırdılar. Kuzma Şapkin arxa sırada gözləyirdi. Ömər Asım tez qurtarmasını arzulayırdı, çünki vicdan əzabı çəkirdi. Birdən onunla da çəkildi. Kuzma qulaqları inana bilmədi. Onunla da təkrarlandı. Böyük zabit onu itələyək qəzəb dedi. Nə durmusan, get də. Kuzma irəli çıxıb hərbi salam verdi. Suvorov onun yaxasına medal taxdı. Axşam bütün əsgərlər sevinirdilər. Hamı döyüşdəki qəhrəman danışırdı. Kuzma Şapkin söz sürdü. Əsgərlərdən biri ondan soruşdu. Sən niyə öz qəhrəmanlığından danışmırsan? De görüm, sən niyə etmirsən? Medalı hansı igidlərə görə verdilər? Kuzma dinmədi, amma yaman pərt olmuşdu. Medal onda idi, amma bu medala görə sinəsinə döyə bilmirdi. Əksinə olduqca xəcalət çəkirdi. Kim belə medalı daşımaq istəyir ki? Bir neçə gün keçdi. Onun suskun halı yoldaşlarının gözündən yayınmırdı. Dayanmadan ona sual verirdilər. Sənə nə olub? Medal dilini əzib? Kuzma yanında sur cavab tapa bilmirdi. O da bilməyib Suvorovun yanına getdi. Onun çadırına girib utanaraq əlini tutduğu medal üstünün masanın üstünə qoydu və bu medal qazanmaq üçün heç nə etmədiyini etiraf etdi. Suvorov gülümsə ona baxdı. Sonra irəli gələrək əsgərin qucağına və dedi. Aferin, mən hər şeyi bilirəm. Məqsədim sənə sınamaq idi. İndi bildim ki, yaxşı əsgərsən. Yadında saxla, qəhrəman doğulmurlar. Sonradan qəhrəman olurlar. İndi get, medalı səndə almıram. Səndə qalsın. Anlatma ki, sən bu medala layiq olmalısın. Sərkərdən çadırından çıxan Kuzma gözləri gülürdü. Bir həftədir sanki onun qəddini əyən medal indi onun gözündə əvvəlkim deyildi. Kuzma qərara gəlmişdi. Növbəti gün qalaya hücum alacaqda şiddət döyüşdə böyük cəsarət göstərənlərdən düşmən sıran yarıb qala ilk girənlər bir də Kuzma Şapkin idi. Gəlin, demək, izahlara baxalım. 11-ci sual. Final səsan uzun yerinə heç birinin yerinə artıra bilməz. Fikirlərdən hansı sual işarələrinin heç birinin yerinə artıra bilməz. Səbəb, vicdan əzabı. Demək, Kuzma Şapkin medalı yaxasını taxmaq istəmirdi. Çünki vicdan əzabı çəkirdi. Problemin həll yolu vəcək. Vicdan əzabı onları rahat buraxmırdı. Bəli, Şapkini vicdanı rahat buraxmırdı. Biz anı buraya yaza bilərik. Rimnik çay yandı gedən döyüşlərdə hünər göstərməmişdi. Bəli, göstərməmişdi. Beyni də buraya yaza bilərik. Yoldaşlardan suallarına cavab vermir. Səbəb nə idi? Yaxasını taxmaq istəmirdi. Yox. Demək, biz C-ni buraya yaza bilmərik. Çünki C-ni nə bura, nə də bura. Yəni, bunların ikisindən doğan səbəb olmalıdır. C-ni yaza bilmirik heç bir yerə. Medal qaytarmaq qərarına gəlir. Həll üçün cəhd edir. C-ni buraya yazırıq. Suvorovun yanına yollanan fikirlərini izah edir. Yəni, buraya yaza bilər. C-ni isə heç bir yerə yaza bilmərik. Üzrə D-ni buraya yazırıq. C-ni isə heç bir yerə yaza bilmərik. 11-də cavab olacaq. C bəndi. 12. Tüm hərflər verilmiş cümlənin hansı dəyişdirilsə, cümlə mətninin aid olduğu üslubun xüsusiyyətlərinə birini daşıyar. Gəl baxaq. Demək, hamının nəzərindən yayına bilmişdir. Baxın, bu bədii üslubdadır. Bədii üslubda olması üçün gəl mətnini bir oxuyaq. Elə bilirdi ki, hamının gözündən onun gizlənməsinin xəbərsizdir. Baxın, gizlənməsinin xəbərsizdir. Hamının onun gizlənməsinin xəbərsizdir. Biz bunu əvəz edək, elə sözlə əvəz edək, məcazili olsun və orada bir belə deyək ki, məcazili əmələ gəlsin. Demək, 12-ci son izahına baxırıq. Deyək ki, tünd hərflər verilmiş hansı cümlədə dəyişdirilsə, cümlə mətninə aid olduğu üslubun xüsusiyyətləri birini daşıyır. Demək, bizim mətnimiz bədii üslubdadır. Demək, cümlə ikinci hissəsi. Hamının nəzərindən yayına bilmək. Baxın, nəzərdən yayına bilmək, bəli, baxırdı. Nədir? Məcazi mənalı sözdür. Biz bunu əlavə etsək, bəli, mətn üslubuna uyğun olarsa, bu olacaq. Onun kitabı idi. Mətnində qarşılaşdırılır. Mətnində nə qarşılaşdırır? Gəlin, baxalım. İnam və sui-istifadə xeyr. Cəsarət və qorxaqlıq, bəli. Suvorov cəsarətli idi. Şapkin isə qorxurdu ilk əvvəl. İki.
Mərhəmət Qəddarı yox. Fəxarət və cəsa, xəcalət bəli. Onu təltif etmişəm, o xəcalət çəkirdi. 4 həmrəli və fərdlik yox. Cavab oldu 2 və 4, yəni bir bəndi. Şahısın yerinə, işarəsindən sonra gələn söz əsasını hazırlanmış cədvəldəki doğru fikri müəyyənləşdirin. Baxağın. Demək, bölük hesabı tonu itələyərək qəzəblə dedi. Həqiqətən, itələyər qaba qəzəblə dedi ki, get də, nə durmuşsan? Demək, həqiqi mənə işləmişdir, məzəmlə, demək, təbii ki, həqiqi mənə işləmişdir. Bir götürəcək. Fərqi mədə işləmək nümunə, qapının çini itələdi, həkim neştərə yaranan mərkəzini itələdi, heç nə etməməsi onu ümitsizliyə itələdi. 5, demək cavab olacaq. 1 və 5, yəni 14-də C bəndi. 15. Təsir daxil vermiş hissə uyğun gələn söz hansıdır? Baxalım. Demək, döyüşdə fərqlənənlərin adlarını bir-bir çəkərək onları təltif etmək üçün dəvət edilir. Təltif etmək üçün dəvət oluna bilər. Baxaq, indi görək. Uyğun variantı təhkim olmaq, təltif olmaq üçün, baxın, təltif olmaq üçün dəvət olunurdu, deyə bəndə. Sərkərdənin nitqinə əsasını nöqtənin yerinə uyğun cümlə yazaraq abzası tamamlanır. Sərkərdənin nitqinə əsasını. Məsələn, gəl baxaq, nöqtənin yerinə hansı ifadə yazıla bilər. Demək, Kuzma qərarı gəlmişdi. Hə? Məsələn, Suvorovun belə deyək, inamını doğrulacaq. Hə? İnamını doğrulacaq və mütləq cəsarətini göstərəcək. Bax, buraya yazarıq ki, inamını doğrulacaq. Yazıram ki, inamını doğrulacaq. Doğrulacaq. Cəsarətini göstərəcəkdir. İnamını cəsarətini göstərəcəkdir. Bəli. 17. Doğru sevdiyin fikri əsaslandır. O, Balzaka aid fikir verib. Vicdan hər kəsin qonşusunu döymək üçün götürdüyü, lakin əslə özünə qarşı istifadə etmədiyi üçün buğa bənzər. Aforizm mətnlə əlaqələndə bilər. Çünki, əlaqələndə bilər. Çünki, demək, əlaqələndə yoxsa əlaqələndə bilməz. Demək, vicdan hər kəsin qonşusunu döymək üçün götürdüyü, lakin əslə özünə qarşı istifadə etmədiyi üçün buğa bənzər. Xeyr, burada əlaqələndə bilməz. Çünki bizim o qəhrəmanımız Şapkin çox qəhrəmanlı, cəsarətli idi və inamı doğruldur. Yəni, o, belə deyək də, medalı ona verirlər, amma medalı qəbul etsin ki, onun, belə deyək, Şapkin, yazıram Şapkin, Şapkin vicdanlı idi. Vicdanlı idi. Çünki o, özünə rəva bilmədi, başqasına rəva bilmədi. Yəni, o medalı qəbul etmişdi, amma medalın ona medala layiq olmadığını bilərəkdən medalı geri qaytarmaq istəyirdi. Cavab olacaq, demək, bilməz. 18-ə baxaq. 18 son izahına baxağın. Terim mətnə seçmək faktları cədvə dolduran. Medaldan əvvəl Suvorovun Kuzmə münasibəti. Medaldan əvvəl Kuzmə necə idi? Onu sınamaq istəyirdi. Yazıram sınamaq. İstəyirdi, hə? Sınamaq istəyir. Belə işləyək də. Onu utandırmaq istəmirdi. Yazıram utandırmaq. İstəmirdi. Hə? Medaldan sonra Suvorovun Kuzma münasibəti onu yaxşı əsgər hesab edir. Hə? Yazarak ki, yaxşı əsgər hesab edir. Yaxşı əsgər hesab edir. Ona inandığını söyləyir və sonda da doğrudan da inanır. Yazıram ki, inanır. 19. Mətin əsas hissəsində çempion uğuru ilə öynürdü cümləsi. Altın xətə kimi sözün məcazi mənasını qarşılan işlənmişdir. Həmin obraz ifadədən işləndi cümləni məktəb yazdı. Devam. Çempion uğurlu öynürdü. Biz bunu neyinəmək? Məcazi mənaya qarşılığım. Öyünmək. Hə? Sinəsinə döymək. Hə? O deyir ki, sinəsinə döyə bilmir. Bax, belə bir cümlə var. Sinəsinə döymək. Sinəsinə döymək. Bax, bu ifadə nədir bu? Bu ifadə məcazi mənalı qarşılıqdır. 20. Mətnindən qeyd olunan üslub xüsusiyyətini daşıyan cümlələri seçərək cədvə tamamlar. Epitet işlənmişdir, bədi sülh işlənmişdir. Məsələn, epitet nə deyə bilərik? Məsələn, vəxtə bədi üslub. Bədi üslub biz cavab tələb etməyəsə. Elə deyək, gəl baxaq. Gəl baxaq, baxaq. Demək, kim belə medalı daşımaq istəyir ki? Bax, bu bədi sualdır. Yaza bilərik mi bura? Bəli, yazırıq. Kim belə medalı? Medalı daşınmaq istəyir.
Bu sen bədii sual. Epitet toxuşmasına ne deyə bilər? Məsələn, şiddətli döyüş. Yox, epitet bədii təyin olmalıdır. Məsələn, məsələn, ağır döyüş, bəli, ağır döyüş. Məsələn, ağır döyüş. Ağır döyüş yaza bilərik, bəli, məcazi mənalı, bədii təyin. Ağır döyüş, sonra böyük cəsarət. Cəsarət. Bax, bunlar biz yaza bilərik. Gəldiyi əməyin mühafizə anlayış. İşçilərin sağlamlığını qorumaq. Təhlükəsiz əmək şəraiti təmin etmək. Habelə istehsaldakı zərər çəkənlərin qarşısını almaq məqsədi əsərləri dövlətin başlıca qayğılarından biri olmuş və olmaqdadır. Əmək mühafizəsinin qarşısında duran əsas məsələlər müstəqil Azərbaycan dövlətinin qüvvədə olan konstitusiyasına uyğun qanunvericilik əsasları əmək məcəlləsi xüsusi qayda və normalı əsasına tənzim edilmişdir. Bir sıra hallarda zehni, enerji, əzələ enerjisindən çox sərf edilir. İstehsal şəraitində insanlar tərəfindən görülən iş sərf olunan əzələ, zehni enerjinin qiyməti ilə təyin olunur. Məsələn, kommunikasiya aparatları ilə uzaqdan idarə etmədə elektrik şəbəkələrində mürəkkəb əməliyyatlar aparatında böyük zehni enerji sərf olunur. Əmək şəraiti düzgün təşkil etmədikdə işçi tez yorulur, onun diqqət azalır, xəsarət almaq təhlükəsi artır. Normal iş şəraitinin yaradılması əsas təsir göstərən faktor isə faktorlu iş yerinin işıqlandırılması, havanın vəziyyəti, nəmlik, temperatur, təzyiq, təmizlik, avadanlıqların yaratdığı səs, titrəmə və s. daxildə. Elektrik qurğularına, elektrikləşdirmiş istehsal cihazından xidmətdən texniki işçilər elektrik cərəyanının xəsarətindən tam təhlükəsiz olmalıdır. Əgər istehsalatda ətraf mühiti təhlükəsizliyi normalına cavab vermirsə, işçilərin sağlamlığına zərər təsir göstərirsə, belə mühit zərərli mühit sayılır. Zərərli istehsal təsirlərin qeyri kafi, meteoroloji, şərait, zəif işıqlanma, radioaktiv şüalanma, elektromaqnit sahələri mövcudluğu, istehsalda olan toz, zərərli buxarlar, qazlar, səs titrəmələr, nəhayət bədəndə yaranan ümumi fiziki gərginlik, məsələn, əzələn artıq yüklənməsi, əsəbdən tədinatlı gəlməz və s. aiddir. Hər bir işçi əməyin mühafizə haqqında maarifləndirilməlidir. Bundan əlavə hər bir gənc işləmədən öncə bu mövzuda hər hansı bir məlumata sahib olmalıdır. Yalnız bu zaman peşəsini yerinə yetirən şəxslər təhlükəsizliyi qoruyur. Rus alimi Panov yazır ki, dünya miqyasına texnika ilə onu idarə edən insan arasında uyğunsuzluq nəticəsində təkcə 1950-ci arasında, yəni cəmi 50 il ərzində 250 milyon adam həlak olmuşdur. Halbuki həmin dövrə müharibələr 90 milyon adamın ölümünə gətirib çıxarmışdır. Bütün bunlar dünyada əməyin mühafizə işinin tədricən daha çox aktuallıq kəsb etməsindən səbəb olur. Cəmiyyətin diqqətini insanların taleyinə, onların sağlam təhlükəsiz əmək şəraiti ilə təmin olunması məsələsini yönəltmək üçün Beynəlxalq Əmək Təhlükəsizliyi 28 apreli Ümumdünya Əməyin Mühafizəsi günü qeyd elan etmişdir. 2004-cü ildə etmə Azərbaycanda Ümumdünya Əməyin Mühafizəsi günü dövlət səviyyəsində qeyd olunur. Gəlin baxaq suallarımıza. Demək. 21. Mətin giriş hissəsinə aid olmadığını düşünün. Hansı cümlə mətin giriş üçün daha uyğundur? Mətndə giriş hissənin olmadığını düşünün. Hansı cümlə mətin giriş hissəsini üçün daha uyğundur? Əmək mühafizəsi məsələsinin düzgün həllində həmkarlıq təşkilatı memorandumu. Bu sona aiddir. Ölkəmizdə peşə xəstəliyinin üzrə yaxınlaşdırıcı kabinetin yox. Demək, bizə nə lazımdır? Əmək mühafizəsi haqqında ilkin məlumat, hə? Baxın, əmək mühafizəsi müvafiq normativ aktlar əsasında fəaliyyət göstərən sosial-iqtisadi, təşkilatı, texniki, sanitik gigiyena və tədbirlər və vasitə sistemi. Baxın, bu arada sənə əmək mühafizəsi haqqında ilkin məlumat verir. Bunu da biz girişdə öyrənə bilərik, cavab olacaq, eybəndir. 22. Üzərində ulduz işarı qoyulmuş sözlərdən hansı daşıdığı funksiya, payt informativ və ya terminoloji baxımdan digərlərinə fərqlənir. Miqyas, elektromagnit, titrəmə, müstəqil enerji. Gəl baxaq. Demək, üzərində ulduzun sözlə bir-bir baxalım, görək nələ, hansıdır, solu bir də baxaq. Demək, poetik informativ terminoloji hər üçünə aid ola bilər. Miqyas, elektromagnit, titrəmə, müstəqil enerji. Demək, müstəqil Azərbaycan dövləti, həqiqi, zehni enerji, zehni enerji informativ. Müstəqil Azərbaycan informativ, sonra səs və titrəmələr informativ, radioaktiv şüalanma elektromagnit sahələri mövcudluğu, elektromagnit sahə, sonra dünya miqyasının texniki ilə
miqyası, elektromaqnit sahə, səs və titrəmələr, enerji əzələ, poetik, informativ. Demək ki, baxın, elektromaqnit sahə. Bax, burada elektromaqnit sahə artıq digərlərindən üslubi cəhətdən eyni təşkil etmir. Poetik, informativ terminoloji. Demək ki, elektromaqnit sahə. Titrəmə müstəqil enerji. Demək ki, elektromaqnit sahə artıq terminoloji funksiyaya daşıyır. Bax, terminoloji funksiyaya daşıyır. Digər isə terminoloji funksiyaya deyil. Cavab olacaq. B, bəndir. 23. Sən fikir seçin. Səbəb və nəticə. Əmək prosesində insanlar zehni və əzələ enerji sərf edilir. Nəticə nə olur? Bu enerjiyə əsasən əmək qiyməti müəyyənləşdir. Bəli. Bəzi hallarda əmək şəraiti düzgün təşkil olunmur. Nəticədə nə olur? İşçinin xəsarət alma təhlükəsi yaranır. Bəli. Əmək təhlükəsizliyinin pozulması tələfata səbəb olur. Bu xüsusiyyətə görə əmək qəzaları müharibə ilə müharibə müqayisə. Bəli, 50 milyon, 250 milyon və 50 milyon. Bir sıra hallarda zehni enerji, əzələ enerjisi çox sərf edilir. Həmişə fiziki qüvvə əsas rol oynayır. Fiziki qüvvə yox. Əgər zehni iş daha çox artırsa, orada fiziki yox. Artıq zehni əmək daha çox tələb olunur da. Səhv kimi deyəni götürürük. İstilərin təhlükəsizliyi qorumaq vacibdir. Əmək mühafizə haqqında maarifləndirmə zəruriyyəti yaranır. Doğrudur. 24. Hansısa əmətin əsasında verilən xüsusiyyətlərin hansına rast gəldiyi iş yeri zərərli mühit hesab oluna bilməz. Baxın, zərərli mühit hesab oluna bilməz. Elektrik qurğularının və elektrikləşdirmə istehsal cihazından olmaz. Bu zərərli mühitdir ki. Nəmlik və temperaturun müəyyən edilmiş səviyyədə olmaması mənfidir. Elektromaqnit sahələ mövcudluğu mənfidir. İş yerindəki şərtlərin insan əsəb sistemi təsir etməsi mənfidir. Meteoroloji şəraitin kafi olmaması mənfidir. Yəni orta olmaması. Demək cavabı A bəndir. Elektrik qurğularının elektrik istehsal cihazının olması bu heç də mənfi mühit deyil. Əgər elektrik qurğuları varsa, biz bunu necə mənfi deyə bilərik? Mənfi deyil. Cavab olacaq. A, bəndir. Mətnə aid planların ardıcı mühitdir. Bizə mətnə aid planların ardıcılığı lazımdır. Gəl baxaq. Demək. Texnikadan səhv istifadən azı nəticəsi. Fərqli enerji tələb edən sahələr. Qanunverici əsaslı və əmək təhlükəsizliyi. Ölkəmizdə beynəlxalq təşəbbüs qoşulma. Bu ən sondadır. Baxın, biz 4-ü ən sonda yazacaq. Çünki sonda qoşulurlar. İşləmədə əvvəl maraqlanmanın vacibliyi. Bu, demək, birinci yazacaq 3. 3. Qanunverici əsaslar və əmək təhlükəsizliyi. Fərqli enerji tələb edən sahələr. 2. 3. 2. Sonra gələr işləmədə əvvəl maraqlanmanın vacibliyi. 5. Texnika səhv istifadənin azı nəticəsi 1 və 4. 3, 2, 5, 1, 4. Bax, biz bu tür deyəm tamamlaya bilərik. Cavab olacaq. Demək, A, B, C, 3, 2, 1. Hə, 3, 2, 1, baxın, 1-dir. Cavab olacaq. C, bəndir. 26. Müddiə və fakt. Müddiə çaşmayaq. Bəzən bunu qarışdırırlar, bəzən çaşırıq. Olmaz. Bu fikir deməkdir. Müddiə fikir deməkdir. Fakt isə mətnə olan real bir fakt. Əməyin təhlükəsizliyinə beynəlxalq səviyyədə nəzər edən qurum mövcuddur. Bəli, baxın, qurum mövcuddur. Biz ona necə deyə bilərik? Çünki, belə deyək də, insanların sağlam və təhlükəsiz işlə təmin olunmasına bir nəzarət var. Buna nə deyirək? Ümumdünya əməyin mühafizəsi günü. Hə? Baş hərflərini yazıram, abbreviaturasını yazıram. Ümumdünya əməyin mühafizəsi günü kimi qeyd olunur. Əməyin təhlükəsizliyinə ölkəmizdə rəsmi şəkildə qanun nəzarət olunur. Bəli, çünki biz də 2004-cü ildən həmin normalar əsasən biz 2004-cü ildən artıq onu biz dövlət səviyyəsində qeyd edir. Plus də əmək məcəlləsinin xüsusi qayda və normalarına tənzim edilir. Yazıram ki, əmək məcəlləsinin norma və qaydaları ilə demək tənzim edilir. Yaza bilərik. 27. Şahsının sonuna gələn söz mətnində verilmiş mənalardan hansını daşıyır? Sözün həmin mənalı işləndiyi digər bir cümlədə qurun. Gəlin baxalım, görək gələn hansı sözdür. Hansı sözdür ki, o belə baxaq. Demək, hansı sözdür? Demək, elektrik şəbəkələrində, bizə elektrik şəbəkəsi sözündə, şəbəkə sözün digər cümlədə işləndiyi lazımdır. Gəl baxaq, elektrik şəbəkəsi. Ağacdan, metaldan, məftildən düzəldilmiş tor barmalı ornamentdir. Bizə elektrik şəbəkəsi lazımdır. Elə deyilmi?
demək hər hansı bir yerdə müxtəlif istiqamət yollarının, rabitə xətlərinin, kanalların məcmuəsi. Baxın, elektrik şəbəkəsi, kabellərin, baxın, kanalların mövcudluğu. Da bu da ikinci. 28. Mətnin neçənci abzasına ardıcılıb doğru olması üçün ilk iki cümlənin yeri dəyişdirilməlidir. Səbəbin izah edin. Gəl baxalım. Demək. Mətnin neçənci abzasına ardıcı olaraq olması üçün ilk iki cümləni dəyişməlidir. İlk iki cümlə. Gəl baxalım. Neçənci abzasında demək. Baxın. Deyir istehsal şəraitində buraları silim. Bizim ikinci abzasımız da var o. Baxın. Deyir, istehsal şəraitində insanlar tərəfindən görülən iş sərf olan əzəli və zehni enerjisinin qiyməti ilə təyin olur. Demək, zehni enerjilərinin qiyməti təyin olur. Bir sıra hallarda zehni enerji əzəli enerjisindən çox sərf edir. Bax, artıq bu birdən ikinci yeri biz burada. Birinci cümlə əvvəlcəm ikinci cümlə, sonra birinci cümlə gəlmək. İki ilə birin yeri dəyişdirilməlidir. Çünki, belə deyək də, əmək şəraitinin düzgün seçilməsi, məsələn, kommunikasiya aparatının, bəli, burada 2 ilə 1-in yeri dəyişdirməliyik. Cavab olacaq 2-ci abzas. Təkcə abzası yazmalıyıq mı? Cavab olacaq demək 2-ci abzas. Deyə bilərik mi? Bəli. Evet. 29. Mətnə əsasən sillogizm tamamlayır. İki fikir verib növbətini biz tapmışıq. Sillogizm elə deyilmi? Gəl baxaq. Əmək şəraitinin düzgün təşkil edilmədikdə işçinin diqqəti dağılır və xəsarət alma ehtimalı artır. Zəif işıqlanma olan yerlərdə işçinin diqqəti dağılır. Baxın, hər ikisində aid olan cümləni silirəm. Bax, sillogizm tapmaq ən gözəl yolu. İkisində olan cümlələri sil. Baxın. Diqqətə dağılır və xəsarət ehtimalı artır. Diqqətə dağılır və xəsarət ehtimalı artır. Bax, bunu sil gətir. Zəif işıqlanma demək xəsarətə zəif ola bilər. Hə? Bax, zəif işıq yaza bilərik ki, demək əmək şəraitinin düzgün təşkil edilmədiyi hallardan biri də zəif işıqlanmadır. Zəif işıqlanma. Yaza bilərik mi? 30. Əsas mətni və təsir daxil verilmiş mətni üslubu xüsusiyyətinə görə müqayisə edin. Gəl müqayisə edək. Əməyin təhlükəsizliyinin normalarının və qaydaların tələblərinə və məcəllə ilə bu məcəllə müəyyən edilmiş əməyin mühafizə prinsipinə uyğun olmayan işçilər iş götürən, istər başqa vəzifə şəxslərin, habelə müəssisələrin və onların struktur bölmələrinin, avadanlığın, qurğunun işi, işçilərin sağlamlığın və həyatı üçün təhlükə törədərsə, müəyyən edilmiş qayda səlahiyyət nəzarət orqanları, səlahiyyətli nəzarət orqanları və ya onların vəzifəli şəxsləri tərəfindən aşkar edilmiş pozuntular aradan qaldırılana dayandırılmalıdır. Əsas mətn təsdiq daxilində fikirdir. Demək, əsas mətnində biz dedik ki, bizim başqa mətnimizdə əsas nədir? Həqiqi məna sözdən istifadə olunmu? Bəli. Məsələn, daha çox belə deyək də publisistik üslubdadır və nə belə deyək publisistik üslub. Hə? Üslub həqiqi məna sözlər. Təsadüf verilmiş. Bu nədir? Əsas nədir? Sənədlərdən gedir söhbət, hə? Yazıram sənədlərdən. Sənədlərə aiddir. Elə deyil mi? Sənədlərə aiddir. Belə deyə bilərik. Məsələn, hər ikisi orta rəsmi yazarıb ki, ədəbi dilə aiddir. Hə? Ədəbi dil nümunəsidir. Nümunəsidir. Ədəbi dil nümunəsidir. Yaza bilərik mi? Bəli. Məsələn, bu, burada artı məsələn standart forma var. Belə yaza bilərik. Standart forma istifadə olunur. Yazım standart forma. Standart formadan istifadə olunur. Formadan istifadə olunur yaza bilərik. Bəli, məsələn, sintaksi məhduddur. Məhduddur yaza bilərik. Bax, bu cümlərə və yaxud da publisistik üslubdur, həqiqidir, məlumat vericidir. Motiv və s. Belə dəyərli abituriyentlərimiz, inşallah növbəti sınağımız 8 felin təsriflənən forma aid olacaq. Diqqətinizə görə təşəkkür edirəm. Görüşmək ümidi ilə.